Retor, geləcəyə səyahət. Baş Dövlət Yol Polisi İdarəsinin Ekoloji Nəzarət üzrə Yol Patrol Xidməti bölüyü təmiz havaylığı çərçivəsində növbəti marifləndirici tədbir keçirib. Avtosferaz xəbər verir ki, tədbir zamanı sürücülər saxlanılıb, onlara təmiz havaylığı barədə məlumat verilib. Eyni zamanda xüsusi texnika avadanlıq vasitəsilə avtomobillərdə olan zərərli qazların miqdarı ölçülüb. Suya bırakılan zəhərli qazların miqdarını sizin nəqliyyat vasitələrinizdə yoxlanacaq. Onunla bağlı siz özünüz də şikayətinizlə eyni dəmətinizə yaxınlaşır, eyni vasitələrinizdə yaxınlaşır. Sürücülərlə söhbət zamanı Dövlət Yol Polisi əməkdaşları atmosferə buraxılan zərərli qazlar barədə məlumat verərək avtomobilinin mühərrikini saz vəziyyətdə saxlamağın vacibliyini vurğulayıb. Qeyd olunub ki, bu həm ətraf mühitin, həm də insan sağlamlığının qorunması üçün vacibdir. Tədbir zamanı bir sıra avtomobillərdə zərərli qazların miqdarı normalar çərçivəsində olub. Normadan artıq zərərli qazlar ixrac edən avtomobillərin sürücülərinə İnzibati Xətalar Məcəlləsinin 342.5-ci maddəsinin tələblərinə uyğun olaraq 50 manat məbləğində cərimə tətbiq edilib. Olmaz, yəni bu vəziyyətdə nəqliyyat vasitəsi idarə edilsin, ətraf mühitin çıxılmasına səbəb olur, atmosferin zəhərlənməsi olur. İnzibati Xətalar Məcəlləsinin 342.5-ci Hatırladaq ki, oktyabrın 10-undan noyabrın 10-una qədər ölkə ərazisində təmiz havaylığı çərçivəsində tədbirlər keçirilir. Nərmin Əkbər, Avtosferaz. Navimax, sevdikləriniz daim yanınızda.